Bismillahirrahmanirrahim. Men de zavvarinam baba. Bu kabre mehman gelmişem. Sen çok istersen gonori. Men perişan gelmişem. Bak baba gözyaşime. Kalk bir elin çek başime. Verme sen ses ölerem. Andola susuz kardeşime. Hem garibem hem yetimem. Serferaz eyle meni. Kabriden kalk bir ayağa. Pişivaz eyle meni. Kalkmasan da hiç demenem. Sevgin mene yoktur baba. Qoy deyim səndən soraq, baba nələr oldu mənə, da mənimdən əllərim çıxdı, soyuldum düşmənə. Sələvat. Allahümə salli ala.